Koronavirus pandemiyasının yarattığı sosial-iqtisadi çətinliklərin aradan qaldırılması ilə bağlı hökumətə ünvanlanan çoxsaylı təkliflərdən biri də uşaq pulunun bərpa olunması ilə bağlıdır. Bu barədə müxtəlif vaxtlarda həm müxalifət nümayəndələri, həm iqtisadçılar, həm də bəzi deputatlar danışır. Deputat Əli Məsimli aprelin 24-də Milli Məclisin plenar iclasında uşaqlara aylıq müavinətlərin verilməsinin bərpa olunmasını təklif edib. Əgər biz uşaq pulunu bərpa edə bilsək, yardıma ehtiyacı olan insanların da çoxunun problemini həll etmiş olarıq, deyə Əli Məsimli bildirib. Əmək Hüquqları Liqasının rəhbəri Sosial Məsələlər üzrə ekspert Sahib Məmmədov isə bu barədə uşaq pulu verilsin təklifini səsləndirənlərin 90%-nin söhbətin nədən getdiyini bilmədiyini qeyd edib. Ekspert məsələ ilə bağlı təkliflərini hazırlayıb hökumətə təqdim etməyə planlaşdırdığını, uşaq pulu deyilən müavinətin dünya praktikasında onlarla növ olduğunu diqqətə çatdırıb. Sahib Məmmədov uşaq pulunun uşaq doğulana qədər və sonra bir dəfəlik, aylıq, ünvanlı və ya ünvansız olduğunu və bu müavinət növünə ailə müavinəti də deyildiyini qeyd edib. Ekspert Azərbaycanda uşaq müavinəti ünvansız verilə bilməz deyə də fikir bildirib. Səbəbini isə sadə olduğunu açıqlayıb. Ünvansız olaraq ölkələr verir ki, əhali artımı mənfi tempa malikdir. Azərbaycanda əhali artımı dünyada ən yüksək yerlərdədir. Hər 1000 nəfərə 8,3 nəfər təşkil edir. Müqayisə üçün Rusiyada 0, Macaristanda isə mənfi 7-dir. Deməli, uşaq pulu deyilən müavinət ünvanlı olmalıdır. Ünvanlıdırsa, deməli, paralel 2 ünvanlı ailə müavinətinin olması isə məntiqsizdir. Belə də ünvanlı dövlət sosial yardımı ləğv olunmalıdır. Ünvanlı dövlət sosial yardım ləğv olunsa, onda yalnız uşağı olanlar ünvanlı yardım ala biləcək, deyə Sahib Məmmədov qeyd edib. İqtisadçı Qubad İbadoğlu isə bildirib ki, ünvanlı dövlət sosial yardım proqramı uşaq pulu müavinətlərini əvəz edə bilməz. Qubad İbadoğlu ünvanlı sosial yardımın əhatə dairəsinin çox məhdud olduğunu, 15 yaşa dək uşaqların böyüdüyü ailələrin heç 10%-ni təşkil etmədiyini bildirdi. Azərbaycanda ünvanlı dövlət sosial yardım alanların sayının ildən ilə azaldığını deyən ekspertin sözlərinə görə, 2014-cü ildə bu proqramdan 143.337 ailə bəhrələnmişdirsə, 2018-ci ildə göstərici 50.000 ailəyə də yazılıb. Halbuki 2019-cu il 1 yanvar tarixi olan məlumata görə, Azərbaycanda 0-14 yaşlı uşaqların sayı 2.239.100 nəfər təşkil edib. Ekspert Azərbaycanda 0-14 yaşlı uşaqların sayının kəskin şəkildə azalmasının həm də ölkədə qocalma prosesinin də sürətləndiyini göstərdiyini bildirib. Qubad İbadoğlu hesab edir ki, bu faktda Azərbaycanda uşaq pulu müavinətlərinin bərpasına böyük ehtiyac olduğunu deməyə əsas verir.